sponsorlar Dünya Göz ve Dolce Nutrition takdim edir. Vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz, xoş gördü sizlərim. Həkim iş olaraq həmişəki kimi proqramımız canlı yayımlandı, maraqlı mövzumuz var və həkim alt xətt iş Instagram səhifəmizdə aktiv suallarınızı yaza bilərsiniz. İlk olaraq isə sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkür bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanalar şəbəkəsinin Bakı filialı Türk professor, dosent və uzman həkimləri ilə 7 gün 24 saat xidmətinizdədir. Dünya Göz Bakı Xəstəxanasında hal-hazırda eqzimer lazer əməliyyatlarına 50% endirim kampaniyası davam edir. Türk uzman həkimləri tərəfindən ən son cihazlarından 10 dəqiqə ərzində eynək və linzalarınıza əlvida deyin. 30 dekabr tarixinə qədər eqzimer lazer əməliyyatları 2 gözdə sadəcə 1150 manat olacaq. Göz müayinələri isə Türkiyədən gəlmiş uzman həkimlər tərəfindən 25 manatdan başlayan qiymətlərlə həyata keçirilir. Ətraflı məlumat əldə eləmək istəyirsinizsə və randevu üçün 012 404 44 69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bir daha təşəkkür edirəm Dünya Göz Bakı Xəstəxanasına. Mövzumuz canlı yayımda uşaqlarda dayaq hərəkət sistemi, sümük oynaq xəstəlikləri haqqındadır. Xüsusən də onurğa üstündə olan problemlər, skolioz, onurğa üstünün deformasiyaları haqqındadır. Necə müayinə eləmək lazımdır və müalicəsi, konservativ müalicəsi haqqında məlumat vermək üçün. Qonağımızı təqdim edeyim. Türkiyədə müxtəlif klinikalarda fizioterapiya üzrə ixtisaslaşmış, hal-hazırda Bioloji Təbabət Klinikasının fizioterapiya şöbəsinin rəhbəri, fizioterapevt doktor Nuriyə Əlibəyli. Nuriyə xanım, xoş gördük sizi. Xoş gördük hər birinizi. Salamlayıram. Çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Mövzumuz da həmişə həkim aktual mövzudur. Hər kəs istəyir, xüsusən də valideynlər istəyir ki, uşaqların qaməti düzgün olsun. Həm əlbəttə ki, görüntü baxımından, həmçinin də sağlamlıq baxımından çox önəmlidir düzgün qamət. Və başlayaq, ümumiyyətlə uşaqlarda istəyirsiniz, skolioza da ki, tam keçməmişdən əvvəl, hansı dayaq hərəkət sistemi xəstəliklə problemləri var? Yəni, dayaq hərəkət sisteminin xəstəlikləri günü-gündən istər böyüklərdə, istər uşaqlarda artmaqdadır və çox təəssüf ki, bu böyüklər kimi uşaqlarımızdan da yan keçməyibdir. Yəni, bir çox xəstəliklər vardır ki, əvvəlki illərə nisbətən, yəni zaman keçdikcə daha çox həmin xəstə tezliyin, həkimə müraciət sayın daha çox yəni artmasını biz müşahidə edirik. Bir çox xəstəliklər var ki, uşaq yaş xəstəlikləri, yəni yeni doğulmuşlarda, istər məktəbə qədər, məktəb yaş, yeni yetmələr arasında aktualdır. Yəni, bugün biz daha çox qamət pozunluğu, onurğanın deformasiyalarına toxunacaq, amma eyni zamanda tək bununla bitmir. Yəni, bəzən bir xəstəliyin digərinə biz keçid aldığını görürük, yəni uşaq yaşlarında, yeni doğulmuşda hətta olan xəstəlik, gələcəkdə qamət pozunluğuna gətirib çıxarda bilən halları görürük və bəzən də bir neçəsini bir yerdə biz müşahidə edirik. Buna görə də yəni, bir çox xəstəliklər var ki, biz bunun adlarını çəkə bilərik. Yəni, bu çanaq oynağının displaziyaları, çıxıqları, natamam çıxıqları, yəni yarım çıxıq deyilir buna. Eyni zamanda uşaqlıqda keçirilmiş raxit xəstəliklərinin qalıq əlamətləri kimi özünü təzahür edən döş qəfəsinin deformasiyaları, biz müşahidə edə bilirik və ayaqların deformasiyaları, x-vari deformasiyalar, ovari deformasiyalar, eyni zamanda yastı pəncəlik, əyri pəncəlik və s. kimi xəstəliklər var ki, yəni artıq bu xəstəliklər yəni daha günü-gündən artmaqdadır və valideynləri narahat etdiyi kimi demək olar ki, bir növ sosial bir problemə çevrilmişdir və eyni zamanda onurğa qamət pozunluqları, skolioz dediyimiz xəstəliklər yəni müxtəlif cür özünü təzahür etməklə biruzə verir. Dediyiniz kimi... Və əsas məsələ, həmişə bizə suallar verirlər. Atda yatan səbəb nə olur? Yəni, nələrə diqqət eləmək lazımdır ki, onurğa üstünün deformasiyalarına rast gəlinməsin? Bəli. Bunun səbəblərinə gəldikdə, yəni dəfələrlə də danışılır, həm marifləndirici, həm istər tövsiyələr kimi.
Yəni artıq valideynlər də bir, yəni demək olar ki, əhali də bir qədər mariflidirlər. Artıq demək olar ki, müəyyən qədər evdə uşaqlarında müəyyən bir şeyləri sezib həkimə yönləndirə bilirlər, gətirə bilirlər. Yəni bu səbəblərdən əsasən biz göstərə bilərik. Adətən böyük iki qrupa bölünür: anadan gəlmə və qazanma. Anadan gəlmə dedikdə burada çox döllükdür. Yəni dölün düzgün oturmaması və s. kimi problemlər olur və anadan gəlmə daha tez erkən aşkarlanır. Yəni hətta 1 yaşa qədər uşaqlarda artıq həkimə müraciət edirlərsə, biz bilirik ki, bu anadan gəlmə bir deformasiyadır və bunun sürəti, yəni gedişi daha sürətli olur. Qazanılmaya nisbətən anadan gəlmə deformasiyalar, çünki artıq bəzən 3 yaşda biz 2-ci, 3-cü, hətta 4-cü dərəcəyə qədər artmış qamət pozğunluğun skaliozu görə bilirik. Və buna görə də bunun müalicəsi vaxtında başlanmalıdır ki, yəni erkən başlanmalıdır ki, artıq dərəcə artmasın. Və bir də qazanılma dediyimiz səbəblər, bu müxtəlif səbəblərdən ola bilər. Yəni burada birinci götürə bilərik zəif inkişaf etmiş əzələ qrupu. Yəni əzələ nə qədər zəif olarsa, sümüyə düşən, oynağa düşən gücün o qədər artıq olar və buna görə də sümük oynaq sistemində demək olar ki, deformasiyalar meydana çıxır. Bundan başqa orqanizmdə sümük üçün lazım olan mineralların çatmamazlığı, yəni kalsidi, maqnezidi, fosfor və s. mineralların çatmamazlığı da gətirib buna çıxarda bilər. Eyni zamanda daha böyük qrupa idiopatik skalioz dediyimiz bir daha çox səbəb yatır. Yəni səbəbi məlum olmayan. Bu adətən 9-14 yaş aralarında daha çox rastlanır və qız uşaqlarından sayı etibarilə oğlan uşaqlara nisbətən daha çox müşahidə olunur. Və digər səbəblərdən travmatik səbəb olar. Bayaq mən sadaladığım xəstəliklər özü, yəni bu çanaq oynağın displaziyasıdır, yastı pəncəlikdir, əyri pəncəlikdir, ayaqların deformasiyalarıdır, özü skalioza gətirib çıxardan bir səbəblərdir. Və bu kimi hallarda yəni biz artıq skaliozu müşahidə edə bilirik. Genetik meyillik nə dərəcədə olabilir? Genetik meyillik də var. Yəni burada əgər ailədə və hər hansı böyük uşaqlarda və yaxud da atada, anada, irsiyyətdə bu varsa, bunlar daha tədbirli olmalıdırlar. Hətta uşaqlarda belə bir şeyi rastlab, erkən zamanda müayinədən keçirməlidirlər. Çünki biz müşahidə edirik ki, genetik faktorun rolu olduqca böyükdür. Əgər varsa, bu demək olar ki, yəni öz uşaqda da özünü biruzə verir. Hı. Yəni bu genetik müayinələr ümumiyyətlə sizə kömək olurmu? Sizin bioloji təvabət klinikasının nəzdində afgen diaqnozu? Bəli, bəli. Bioloji təvabət klinikasının nəzdində afgen genetik laboratoriya fəaliyyət göstərir. Bəzi genetik xəstəliklər var ki, doğrudan da yəni bunun bəli, aşkarlanmasında tez bir zamanda meydana çıxmasında bu laboratoriyanın müayinələr bizə olduqca köməklik göstərir. Yəni, hansısa bir genetik kodlaşma, yoxsa genetik olaraq hansısa bir vitamin, mikroelement çatışmazlığıdır? Yəni, hər bir halda müşahidə edilə bilir. Hətta genetik xəstəliklər dediyimiz miopatiya xəstəlikləridir. Əzələ yəni, bəli, əzələ problemlər hər bir halda bizə köməklik göstərə bilər. İstər uşaqlarda, istər böyüklərdə, istər müxtəlif sahələrdə. Yəni uşağın dediyiniz kimi, xüsusən də məktəblərdə part arxasında bəli, düzgün oturması, əgər bu mikroelementlər, vitaminlər yerindədirsə, əzələ gücüdürsə əslində. Bəli, yəni skalioz dediyimiz ümumiyyətlə bir çox, yəni burada biz bölə də bilərik, bayaq böldük. Biri də indi vurğuladığınız partalarda funksional skaliozdur. Yəni funksional skalioz dediyimiz nədir? Uşaq ağır çantanı bir tərəf üstə daşıyır. Yəni bir tərəf üstə daşıyırsa, bu onurğa bir tərəfə əyilmiş olur. Yəni bu funksional skaliozdur. Bir müddət bu cür apardıqdan sonra artıq onurğada həmin əyilməni görə bilirik. Və eyni zamanda məktəb partaların yaşa uyğun olmaması, yəni uşaq olduqca önə doğru əyiləcəksə, bu zaman döş kifozu, bel lordozu, yəni biz buna da toxunacağıq. Yəni bunların yəni bir yerdə rastlanması mümkündür. Yəni funksional hətta, dedikdə sonradan yəni geriyə dönmə olur. Bəli, funksional dedikdə yəni funksional daha tez vaxtında aşkarlanırsa daha tez geriyə döndərmək olur. Çünki skalioz özü adətən rastlanır, rotasion skalioz. Yəni onurğa öz ox ətrafında fırlanır. Amma funksionalda rotasion hələ baş verməmiş, tez bir zamanda qaytarma olur. Bu böyüklərə də aiddir. Yəni bu dəqiqə daha çox müşahidə olunan fəqərarası disk yırtıqlarında bəzən funksional olaraq, yəni xəstə sinir hansı tərəfə sıxılma varsa, əks tərəfə xəstə özünü qorumaq üçün əks tərəfə əyilir və bir müddət bu cür gəzdiyinə görə onda da biz hətta müayinə zamanı funksional skaliozu görə bilirik. Yəni səbəb aradan götürülürsə tez bir zamanda geriyə dönmək olur. Yəni lap mən burada onurğanın üzərində göstərə bilərəm. Burada biz bilirik ki,
onurğamıza, yəni arxadan baxdıqda, labirintgen şəkildə çəkiləndə, arxadan baxdıqda onurğamız düz şəkildə görsənir. Amma yandan baxdıqda onurğamızda fizioloji əyriliklərin olmağını biz müşahidə edirik. Yəni fizioloji əyrilik dediklərimiz boyun lordozu, döş kifozu və bel lordozudur. Bəzən olur ki, skalyoz özü həmin fizioloji əyriliklərin dəyişməsi ilə müşahidə olunur. Yəni eyni zamanda boyun lordozunun dərinləşməsi və ya düzləşməsi, döş kifozunun dərinləşməsi və ya düzləşməsi və yaxud da bel lordozunun dərinləşməsi və düzləşməsi ilə bir yerdə müşahidə olunur. Əgər onurğada, yəni bir şeyə də nəzər salırıq ki, onurğamız ümumiyyətlə hərəkətlidir, elastikdir. Yəni hər bir tərəfə əyilməyə elastik, yəni bu cür yaradılmışdır ki, elastikliyi vardır. Əgər fəqərəmizdə, onurğamızda hər hansı bir artıq deformasiya başlayarsa, bu zaman onurğanın yanlara doğru əyilməsini görürük. Əgər yana doğru, hətta bəzən olur ki, əvvəl C-vari, sonra S-vari müşahidə oluna bilir. Yəni formalarına görə C-vari və S-vari olur. Bu, yəni onurğanın bir tərəfə əyilməsi və yaxud da torakolumbar dediyimiz, məsəl üçün döş fəqərəsində sağa, bir fəqərəsində sola doğru əyilməsini müşahidə edirik. Bu S-vari skalyozdur. Və bu zaman onurğanın bir tərəfə, yəni əzələsi bir tərəfə daha gərgin, bir tərəfi isə zəifləmiş vəziyyətdə olur. Yəni onurğanın bir tərəfi daimi dartılmış vəziyyətdə qalır. Eyni zamanda çanaq sümüklərinə biz nəzər yetirdikdə əksər vaxt, yəni daha çox rotasion skalyozlarda, yəni fırlanmış skalyozlarda çanağın bir tərəfinin digərinə nisbətən hündür olmasıdır. Yəni biz bunu istər bu cür müayinədə, istər rentgen müayinəsində, yəni müşahidə edirik ki, yəni bəzən çanağın hətta özünün rotasiyası belə mümkündür ki, müşahidə olunur. Yəni ona görə də ev şəraitində hətta valideynlər buna diqqətli olmalıdırlar. Yəni uşağın özünə baxdıqda, yəni bir neçə əlamətlər var ki, ondan artıq bunda skalyoz başlayıbmı, yoxmu bunu bilmək olar. Adətən məktəb yaş uşaqlarında əgər kiçik yaş uşaqlar müraciət edirsə, bu zaman biz o altda yatan səbəbləri araşdırmalıyıq. Mütləq uşağın ayağının quruluşuna baxmaq lazımdır. Əgər məktəbə qədər dövrdən söhbət gedirsə, əgər bunun ayağında ola bilər ki, yastı pəncəliyi var. Yəni, baxdıqda biz yastı pəncəlikdə ayaqlar arxadan düz şəkildə görsənməlidir. Amma bəzən bu yastı pəncəliyi və üstə gəl topuğun içə basması hallarında ayaqlarda deformasiya başlayır, dizlər bir-birinə yaxınlaşır. Və bundan sonra gələn mərhələ çanağın asimetriyası, yəni çanaqda olan dəyişiklik və daha sonra onurğaya verən fəsad kimi biz görə bilirik. Qeyd elədiniz ki, məktəb yaşlı uşaqlarda valideynlər bəzi əlamətlərə diqqət eləməlidirlər. Hə, bəzi əlamətlərə diqqət eləməlidirlər. Bu əlamətlərdən, yəni uşağı soyundurub baxdıqda, kürək tinləri biz bilirik ki, yəni insan orqanizmi simmetrikdir. İstər çiyinlərimiz, istər kürək tinləri, istər çanaqlar, yəni bu demək olar ki, bir insanda mayaqdır. Yəni ki, bu simmetrikliyi göstərən əlamətdir. Yəni bu zaman nə görə bilər valideyn? Kürək tininin birinin aşağı, birinin digərindən aşağı olmasını. Yəni çiyin hətta düşür, əllər yana qoyulduqda belə əlinin digərindən nisbətən uzun olduğu belə müşahidə olunur. Və eyni zamanda uşağı biraz önə doğru əydikdə, bu adətən rotasion skalyozlarda rastlanır, kürək tininin bir tərəfinin digərinə nisbətən qabarması müşahidə olunur. Yəni bu oluna da bilər, olunmaya da bilər. Ola bilər kürək tinləri bərabər deyil. Və yaxud da daha çox bəzən uşaqlar valideyn gəlir ki, uşaq özü mənə deyir ki, mənim yəni şalvarın ətəyi biri digərindən hündürdə qalır. Yəni bu da yuxarıdan çanağın deformasiyasını göstərir ki, biz müayinə etdikdə görürük ki, ayağın biri digərinə nisbətən qısadır. Yəni bu ayaq ölçüsü bərabərdir. Qısalıq yalnız çanağın hesabınadır ki, bu cür yəni fərqlərindən tutmaq olur. Yəni bu əlamətləri hiss edib əgər vaxtında müraciət olunmazsa və yaxud düzgün müalicə olunmazsa, çox zaman sadəcə valideynlər ancaq üzgüçülüyə uşağı yönləndirirlər, bu kifayət eləyir, qeyd edirlər. Yəni ağırlaşmaları nələr ola bilər? Bayaq qismən yəni, olsa qeyd elədir aslında. Bir çox simptomlarla, yəni bir çox vaxt ağrısız olur. Yəni bunu qeyd edim ki, çox az hallarda uşaqlarda bəli, ağrı müşahidə olunur, ya bir nöqtədə mi, ya əzələ gərginliyi hesabına mı? Amma əksər vaxt ağrısız keçir. Yalnız, məsəl üçün, biz uşaqdan soruşduq, sən nəsə narahat eləyirmi? Xeyr, bir şey narahat eləmir. Əksər vaxt bu belə olur. Amma bəzən uzun müddət davam edirsə, bu daha çox böyük yaşlarda ağrı ilə xəstə müraciət eləyə bilər.
Amma əgər bu vaxtında müalicə olunarsa, ümumiyyətlə bir şeyə vurğulayım ki, skalyoz geri dönən bir prosesdir. Əgər vaxtında müraciət olunarsa, yəni ağırlıq dərəcəsinə görə biz belə böləyik ki, bunu ağırlaşmaların, ağırlıq dərəcəsinə görə kol bucağının ağırlıq dərəcəsinə görə kol bucağı ilə 4 dərəcəyə bölünər. Birinci, ikinci, üçüncü və dördüncü dərəcə. Belə deyək, yəni 10 dərəcəyə qədər birinci dərəcədir, 11, 25, 2-ci dərəcədir. Bu rengi müayinəsinə əsasən biz qoyuruq. Görünür rengin aparatda ekranlarda? Bəli, bu rəqəmsal rengin aparatıdır. Yəni olduqca dəqiq bucaqları ölçərək bizə müalicəmizdə çox effektlidir. Yəni rentgenin üstünlüyü odur ki, rəqəmsaldır, zərərli təsirləri azdır və eyni zamanda bucaqları dəqiqliklə ölçərək bizi dərəcə ilə verir. Bu müalicəmizdə çox önəmlidir. Hansı dərəcəyə qədər müalicəyə tabi olur və xəstənin əlbəttə ki, yaşını belə deyim, hər dərəcədə müalicəmizə götürə bilirik. Amma bəzən elə böyük bucaqlarla rastlaşırıq ki, məsələn, birinci, ikinci dərəcə çox rahatlıqla müalicəyə tabi olunan dərəcədir. Yəni, burada müalicə, fizioterapiya, rehabilitasiya, bioloji tənzimləyici terapiya və s. ilə birinci, ikinci dərəcədə erkən müdaxilədə, daha erkən yəni, müdaxilədə geriyə qayıda bilirik. Amma bəzən üçüncü, dördüncü dərəcə vaxt istəyir və bəzən də 4 və onun üzəri olan xəstələr vardır ki, bu zaman biz məcburən onları əməliyyata belə yönləndiririk. Hı-hı. Çünki bir şeyi qeyd edim ki, yəni skalyoz təkcə qamət pozunluğu demək Hı-hı. deyildir. Yəni burada bütün orqan sistemlərinin işinə təsir edir. Bəli, bütün orqan sistemlərinin, yəni sağlam onurğa doğrudan da sağlam onurğa sağlam orqanizm deməkdir. Çünki onurğadan çıxan sinirlər birbaşa orqanlarımızı qidalandırırlar. Yəni burada belə bir plakatımız var. Mən bunu stol üstündə saxlayıram. Doğrudan çox olsun. Yaxşı, bəli. Bir görüntüdür. Yəni orqanlarımızın sinir daxili orqanlarla əlaqəsi və eyni zamanda hansı patologiyalar verə bilər, hansı xəstəliklər verə bilər? Bax belə bir əgər bunu mümkündürsə, aha bəli. Burada görsədək, burada görürük. Yəni bölüblər boyun şöbəsi, döş şöbəsi, bel şöbəsinə. Yəni boyun şöbəsindən çıxan sinirlər eyni zamanda bax burada da görsənir ki, hipofizdir, hipotalamusdur, simpatik sinir sistemidir, gözdür, qulaqdır, burundur. Bu nahiyələrin hamısını qidalandırdığına görə burada olan bir əyrilik birbaşa həmin orqanların funksiyalarını pozur. Qrafik nahiyədə həmin orqanlara təsir. Bəli, eyni zamanda döş fəqərlərində baxırıq, ürək, ağciyərlər biz burada görürük. Adətən bizə gələn uşaqlar öncə adətən kardioloqa, bir kardioqrama müalicəsindən keçirlər. Çünki uşaq nədən şikayət edir? Ürək sıxılmadır, təngi nəfəslikdir, darıxmadır. Bu cür kimi şikayətlərdən, yəni ona görə də bir kardioloqla məsləhətləşirlər və orada əlbəttə bir şey çıxmır. Və eyni zamanda bel şöbəsində olan həm mədə bağırsaq sistemini, eyni zamanda kiçik çanaq orqanlarını, cinsi funksiyaları pozmağa qədər əsasən də yeniyetməlik dövründə pozmağa qədər gətirib çıxardır. Dediyiniz kimi, bütün orqan sistemlərinin işi, məsələ onurğa sütunundan ilk növbədə həmin innervasiya ilə sinirlərdən asılıdır. Mən müalicəsini də istəyərdim. Diaqnoz qoyulduqdan sonra dərəcəsi, stadiyası artıq müəyyən olunduqdan sonra məhz sizin bioloji tənzimləyici preparatlarla müalicənin üstünlüyü nədən ibarətdir? Nə kimi özəllikləri var? Yəni, özəlliklər budur ki, xəstə yaxınlaşdı. Biz bunun diaqnozunu qoyduq. Burada müəyyən mərhələsin, mütləq mərhələləri təyin etməliyik, hansı dərəcədədir və uşağın yaşı da burada önəmlidir, elastikliyi önəmlidir. Bəzən hətta böyük yaş uşaqlar gəlir ki, daha belə çəkili, daha iri görsənir. Bəzən böyük yaş uşaqlar gəlir ki, biraz zəif cüssəyə malik olur. Bunlar da müalicənin taktikasında önəmlidir. Yəni, bunlar seçildikdən sonra bir müalicə proqramı tərtib edilir. Əlbəttə, kiçik yaş dediyim kimi birinci, ikinci dərəcələrdə müalicə müddətinə görə yəni ayrılır. Müalicə müddəti daha qısa və daha tez bərpa oluna bilər. Amma ağır dərəcələrdə biraz zaman istəyir. Burada əlbəttə bioloji tənzimləyici terapiya ilə müalicə metodu bizə olduqca kömək edir ki, xəstəliyin tez bir zamanda geriyə qaytaraq, yəni sümük üçün çatışmayan minerallardır. Yəni bir şeyi də biz yerinə gəlmişkən vurğulayım ki, bu mineralların çatışmamazlığı, əzələ strukturunun
çatışmamazlığı səbəbindən biri də əzəllərin, yəni zəif olması, az hərəkətlilikdir. Yəni biz bunu qeyd edim ki, sümüyün kütləsi, yəni sümüyün bir sıxlığı olmalıdır, onun kütləsi olmalıdır. Bu adətən 20 yaşa qədər toplayır və maksimuma çatdırır. Bu nə vaxt olur? Həmin sümük oynaq sisteminə, əzələ sisteminə güc düşməlidir. Yəni bu da, yəni əlbəttə uşaq üçün hesablanmış güc. Bu da yerinə fiziki aktivlikdən olduqca asılıdır. Çünki 20 yaşdan sonra biz artıq bunu doldura bilmirik, artıq demək olar ki, yavaş-yavaş xərclənir və əgər bu vaxtında yaxşı toplanarsa, uşağın fiziki aktivliyi yaxşı olarsa, gələcəkdə də bir çox xəstəliyi sığortalayır. Eyni zamanda onurğanın degenerativ xəstəlikləri də, fəqərası, diz yırtıqları, protruziyalar, osteoparozlar, biz bugün erkən osteoparozlar görürük, sümük sıxlığının azalması. Hamısı oturaq yəni, həyatı, uşaqlarda belə indi oturaq həyatı. Bəli, bəli, oturaq həyat demək olar ki, daha çox uşaqlar sevir kompüter arxasında və oturuş düzgün olmur. Bəli, əvvəllər doğrudan da tərsinə idi və oturuş düzgün olmur. Kompüter arxasında oturan uşaq ya ayağın üstünü aşıracaq, eyni zamanda dirsəklənib bir tərəf üstə dayanarsa, buradan əlbəttə uzun müddət bu vəziyyət fəqərlərdə blokada yaradır və eyni zamanda skalyoza yol açır. Gələcəkdə də digər problemlərə yol açır. Bizim artıq suallarımız gəlməyə başlayıb. Mən istəyirəm bir süjetimiz yayınlansın, ondan sonra Instagram suallarımıza səsləndirəcəm, dəyərli izləyəcəyimiz. Buyurun, izləyin. Qızım Quluzadə Rəviyə 6 ildir serebral iflic xəstəliyindən əziyyət çəkirdi. Onu çox yerdə müalicə idman növləri ilə, dərman preparatları ilə müalicə edirdik. Çox elə də effekt görmürdük. Amma bioloji təbabət klinikasının həkimlərinin gördüyü işləri bildikdən sonra, uğurlarını gördükdən sonra uşağı gətirdim bura müalicəyə. Sağ olsun bütün heyət. Çox gözəl qarşıladılar bizi, uşaqla çox mehriban davrandılar və başladılar müalicəyə. Uca indi 4-cü kurs müalicəyə gəlirik, müalicə alırıq. 1-ci kurs gələndə uşaqda yeriməsində çox əngəllər var idi. Çox əngəllər var idi, amma indi uca 4-cü kursda uşağın özünə güvəni yarandı. Uşağın özünə güvəni yarandı, bəzi əngəllər də həkimlərin sayəsində aradan qalxdı. Mən inanıram ki, bioloji təbabət klinikasının həkimləri daha da yaxşı, daha da gözəl müalicələrini davam elətdirib mənim uşağımı sağaldacaqlar. Başqa xəstəxanalarda müraciət edilmişəm, əməliyyat məsləhət gördülər. Daha sonra başqa bir klinikada müalicə aldım, lakin effekti olmadı. Buraya da ki, təsadüfən Nuriyə xanımın yanına gəldim və mənə müayinə elədi və ilərləyiş əldə edəcəyini bildirdi və müalicəyə başladıq.
20 artıq müalicənin son günündəyim, 20 gündə və böyük dərdlər şahid eləmişik. Ağrılarımda azalma, onurğamda xeyri irəliləyiş olub. Və fizioterapiya məsləhət gördü. 20 gün nəticəsində, gedən proseslər nəticəsində özümdə böyük güncüllüyü hiss elədim. Ağrılarım demək olar ki, azaldı və əldə olunan nəticədən də ki, çox razıyam. Davam edir dəyərli izləyicilərimiz. Bir daha xatırladım ki, mövzumuz uşaqlarda dayaq hərəkət sistemi xəstəlikləri haqqındadır. Xüsusən də onurğa sütunu deformasiyaları haqqında. Qonağımız Türkiyədə müxtəlif klinikalarda fizioterapiya üzrə ixtisaslaşmış, hal-hazırda Bioloji Təbabət Klinikasının fizioterapiya şöbəsinin rəhbəri, fizioterapevt doktor Nuriyə Əlibəylidir. Suallarınızı həkim Altxatiş Instagram səhifəmizə yazın. Suallarımızı səsləndirəcəm. Birazdan amma sujetlə bağlı istəyərdim bir məlumat verərdiniz. İlk sujetdən başlayaq. Qəfəs terapiyası nə idi? Bəli, ilk orada getdi sujetimiz. Biz orada gördük, yəni qəfəs terapiyası deyilən bir müalicə metodudur. Qəfəs terapiyasında, yəni biz orada gördük, bizim balamız 6 ildir uşaq serebral iflicindən əziyyət çəkir, yəni bu xəstəlikdən əziyyət çəkir. Biz bilirik ki, bu xəstəliyin də müəyyən formaları var, spastik forması var, süs forması var. Yəni burada kontrakturo ilə gedən bir formalar var ki, yəni bu uşağın yeriməsinə, oturmasına, başını boynun saxlamasına, yəni belə deyək ki, əngəlləyir. Uşaq bizə artıq 4-cü kursdur, yəni başlayıbdır. 4-cü kursu başladı. Bu ilin əvvəlində müraciət etmişdir. Yəni müraciət etdikdə yerişi demək olar ki, çox, yəni ümumiyyətlə uşaq özü maşallah, yəni hamı bizdə şöbədə də deyirlər ki, uşaq gələnə sanki böyüyübdür, canlanıbdır. Yəni reabilitasiya özü həqiqətən təkcə əzəli oynaq üçün deyil, eyni zamanda daxili orqanların işini, hətta belə uşaqlarda beynin işini aktivləşdirir. Bax bu gördüyümüz qəfəs terapiyadır. Qəfəs terapiya nədir? Yəni bunun görürük biz ətrafında lastiklərlə, şarlarla, hava topları ilə vardır ki, yəni bu uşağın oturması üçün, başını saxlaması üçün, yeriməsi üçün böyük dəstəkdir. Yəni burada həkim öncə belə uşaqlar hətta yeriyə bilsə də özlərinə güvən olmur bu uşaqlarda. Yəni sanki bir qorxu var, daimi yanında kimsə istəyir ki, yıxıla bilər. Yəni bu qəfəs terapiyanın üstünlüyü ondan ibarətdir ki, uşaqda özünə güvən yaradır. Yəni siz fikir versəz, həkim orada lastikləri açmışdır, yəni yandan bağlanan lastikləri açmışdır. Uşaq yalnız yuxarıdan yəni dəstəkdədir. Amma uşaq özündə bir güvən hiss eləyir ki, ətrafımda heç kim olmadan, heç kim toxunmadan mən bu hərəkəti icra eləyə bilirəm. Ona görə də bir çox xəstəliklərdə, bəli, o cümlədən yəni əzələ tonusu zəif olduğu halda, hətta əzələ tonusu yüksək olduğu halda, pleksopatiyalarda, uşaq serebral iflicində, miopatiyalı xəstələrdə, yəni bir çox xəstəliklərdə qəfəs terapiyanın müalicə metodu olduqca böyükdür. Yəni bu cür uşaqların tez bir zamanda dəstəklənməsinə kömək edir. İkinci sujetimizdə biz gördük, yəni gənc bir xanım idi, bizə yaxınlaşdı, böyük bir bucaq olan skalyozu idi. Yüngül dərəcə deyildi, artıq 3-ün 4-ə keçən bir dərəcə idi. Bir çox yerlərdə müalicə almışdı. Demək olar ki, qız uşağıdır, daha biraz özünə qapanmaq yaranmışdı ki, yəni artıq bunun müalicəsi yoxdur. Əməliyyata heç bir təqdirdə getmək istəmirdi. Müayinə etdik, baxdıq. Yəni bir çox müalicə metodlarından, eyni zamanda bioloji tənzimləyici terapiyanın yəni gücünə inanaraq belə deyə xəstəni müalicəyə götürdük. Və şükürlər olsun ki, bir kurs müalicənin sonunda biz artıq xəstənin, adətən biz xəstənin ön və sonrakı görünüşlərini götürürük. Yəni bir kursun sonunda xəstədə artıq irəliləyişlər hiss elədik. İnşallah xəstəni fasiləyə buraxmışıq, evdə müəyyən müalicəvi idman hərəkətlərini vermişik. Burada çox önəmlidir ki, evdə mütləq müalicəvi idman verilən hərəkətləri etmək lazımdır.
ki, yəni aldığımız nəticə geriyə qayıtmasın və növbəti kursa inşallah ki, vaxt təyin eləmişik, gəlib keçəcək, inanırıq ki, ən azından tam demək olar ki, bucağı sıfırlaya bilməsək belə, ən azından birinci, ikinci dərəcəyə qədər gətirəcəyik. İnşallah, dediyiniz kimi də olar. İnşallah. Bir elanımızı mən səsləndirim, sonra suallarımızı, Instagram suallarımızı keçək. Dəyərli izləyicilərimiz, bilirsiniz ki, hər həftənin 2-ci, 4-cü və 5-ci günləri Bakı Bioloji Təbabət Klinikasının nevroloq, hepatoloq, reumatoloq, gastroenteroloq, ginekoloq, pediatr, oftalmoloqdan ibarət müxtəlif ixtisas həkim heyəti Masallı Bioloji Təbabət Klinikasında xəstə qəbulu keçirirlər. Təkcə Masallıdan deyil, ətraf rayonlardan da müraciət edib qəbula yazıla bilərsiniz. Onu da qeyd edeyim ki, müasir tibb avadanlıqlarla təchiz olunmuş Masallı filialında maqnit rezonans tomoqrafiya və cərrahiyyə şöbəsi də artıq fəaliyyət göstərir. Ümumi cərrah Qeyrət Xəlilovun iştirakı ilə klinikada cərrahi əməliyyatlar uğurla həyata keçirilir. Klinikada tətbiq edilən naftalan terapiyası, Naxçıvan duzundan istifadə edilən duz terapiyası cənub zonası üçün bir ilk sayıla bilər. Çünki bu müalicə üsulları nəinki Masallıda, hətta o zonada ilk dəfədir ki, tətbiq olunur. Bioloji Təbabət Klinikası sağlamlığınızdakı problemlərin həlli üçün sizə bu şəraiti yaradıb. Ətraf rayonlarda müalicəyə gələnlərin hər gün evlərinə gedib gəlmələrinə də artıq ehtiyac yoxdur. Onlar klinikanın qonaq evində də qala bilərlər. Əlaqə telefonları, şəhər nömrələri telefonlarından 025 215 50 89 215 55 38, mobil telefon 055 532 89 88. Bundan əlavə Masallı Bioloji Təbabət Klinikasında təcili tibbi yardım xidməti də fəaliyyət göstərir. Səhhətinizdəki problemlərlə bağlı 7 gün 24 saat təcili yardımın xidmətindən yararlana bilərsiniz. Əlaqə nömrəsi 051 311 0303. Həmçinin Masallı Bioloji Təbabət Klinikasında dekabr ayının 10-da cərrah uroloq androloq Qardaşxan Məmmədov pasientlərin müayinə müalicəsini həyata keçirəcək, buyurub müraciət eləyə bilərsiniz. Biz də mövzumuza davam edək. Uşaqlarda sümük, dayaq hərəkət sistemi problemləri, xüsusən də onurqa sütunu deformasiyaları düzgün müalicəsi haqqındadır. Qonağımız Türkiyədə müxtəlif klinikalarda fizioterapiya üzrə ixtisaslaşmış, hal-hazırda Bioloji Təbabət Klinikasının fizioterapiya şöbəsinin rəhbəri, fizioterapevt doktor Nuriyə Əlibəylidir. İnstagram suallarımızı səsləndirim mən, Nuriyə xanım. Qardaşımın 14 yaşı var, 12 dərəcəli qeyd edir, indi onu siz deyəcəksiniz, skalyoz deyiblər və ayağının biri o-birindən 1,5 cm uzundur. Bunun müalicəsi varmı? Olmaz sümündə nəsə problem qeyd elədi var? Ola bilər, yəni biz adətən belə olanda soruşuruq, uşaqlıqda bu çanaq oynağın çıxığı olubmu ya yox? Bəzən də ola bilər ki, olmayıbdır, belə bir şey, yəni problemi olmayıb. Skalyozun hesabına bu qədər ayaqda qısalma olunur. Yəni rast gəlinir, düzdür, bucaq o qədər də böyük deyil, birdən ikiyə keçici, yəni artıq keçən skalyozdur. Amma bəzən olur ki, çanağın özünün rotasiyası, deformasiyaları hesabına ayaqda bu qədər qısalma olur. Yəni onu qeyd edim ki, bu hallarda daha tez geriyə qayıtmaq mümkündür. Aydındır. Bəli. Deməli, digər sualımız, oğlum 4 aylıqdır, həm dirəşmir, həm də boynu tuta bilmir boynu durmur. Yəni, bunu üçün müraciət edə bilərlərmi? Yəni, burada yaş aylara görə, yəni bunun sıralama belə olur. Əvvəl başını saxlamalıdır, yəni bu ay qruplarına görədir. Yəni, bu 4 ayında sonra, artıq saxlamalıdır. 4 ayında bəli, artıq başını saxlamalıdır və dirəşməlidir. Yəni, əgər bu başını saxlamır və dirəşmirsə, mütləq müayinədən keçməlidir və mütləq həkimə müraciət etməlidir. Digər sualı səsləndirəcəm, amma indi görüntü var. O görüntü haqqında məlumat. Bu refleksoterapiyadır, akupunkturdur. Yəni bu bizim müalicə metodlarımızda bir çox xəstəliklərdə demək olar ki, yardımcı müalicə metodumuzdur. Bəzi xəstəliklər var ki, hətta inandırım sizi ki, yalnız akupunkturla həmin xəstəliyi çözmək olur. Yəni burada əsasən ağrını müalicə etməkdə. Yəni biz bilirik ki, təkcə uşaqlar deyil, bizim şöbəmizdə böyük yəni müxtəlif qrup xəstəliklər müalicə alır. O cümlədən oynaq, onurğa xəstəlikləri müalicə alır və ağrını aradan götürmək üçün, əzələ spazmını götürmək üçün, sinir keçiriciliyini bərpa etmək üçün və eyni zamanda tonusdan düşmüş əzələləri bəzən insult xəstələrindən biz işləyirik və bir tərəfi süst olduğu halda həmin ətrafı tonizasiya eləyib, spastik olan tərəfi tormozlama metodu ilə işləyirik və eyni zamanda sinir sisteminə çox gözəl təsir göstərir, həm sakitləşdirici, həm yuxunu normallaşdırıcı. Yəni müəyyən nöqtələr var
ki, həmin akupunktur nöqtələrə təsir eləməklə eyni zamanda üz sinirinin nevritində, yəni üz sinirinin parizlərində akupunktur müalicədən istifadə edirik. Bu bizə yardımcı müalicədir. Və eyni zamanda biz burada görürük homosiniatriya. Bu da bizim bir məktəbli balamızdır. Bunun da görüntüləri vardır. Yəni şəkil olaraq görüntülərini indi biz birazdan görə bilərik. Burada bəzi hallarda, yəni hamısına şamil etmək olmur, amma bəzi hallarda lazım olur ki, biz onu homosiniatriya edək. Yəni homosiniatriya nədir? Bu da bioloji tənzimləyici terapiya üsullarından biridir və olduqca effektli üsullardan biridir. Yəni bioloji tənzimləyici dərmanların preparatların həmin bioloji aktiv nöqtələrə yeridilməsidir. Yəni, bu demək olar ki, təsirin 1-ə 10 qat artması deməkdir. Yəni, birbaşa təsirdir. Və eyni zamanda biz lazım olursa, bayaq o gördük ki, uşaqda biz, mən onu yəni məktəbli uşaqda icra elədim. Burada sümük oynaq sisteminə, yəni əzələ sisteminə təsir etmək üçün həmin bioloji tənzimləyici preparatların onurğa ətrafı nöqtələrinə biz vura bilirik. Eyni zamanda daxilə qəbul etmək üçün də veririk və birbaşa təsir etmək üçün də həmin nöqtələrdə istifadə edirik. Bir sürətimiz var. Mən istəyirəm, Reyhan, bir sürətdə yenə yayımlansın, sonra yenə mövzumuza davam edəcək, dəyərli izləyəcəyimiz. Buyurun, izləyin. Sənova Svetlana, bir neçə müddətdir ki, oynaq sümüklərindən çox böyük əziyyətlər çəkirdim. Boyun fəqərələrimdə ağrılar olurdu, diz qapaqlıqlarımda ağrılar olurdu. Gecələr çox narahat olurdum, yuxusuzluq məni çox narahat edirdi. Buna görə də bioloji təbabətə gəldim və müraciət elədim. Çox sağ olsunlar, məni çox gözəl müayinə etdilər. Bir neçə gündür burada müalicələr alıram, toklar eləyirlər, onurğa sümüklərimə iğnələr vururlar və bunun nəticəsində də ki, demək olar ki, özümü çox gözəl hiss edirəm və mən bütün qol fəqərələr, qol ağrılarım çox olurdu. İndi görürəm ki, bir neçə müalicədən sonra yaxşıldı. Boyun fəqərələrimin ağrıları çox yavaşlayıbdır, çox sakitləşib. Gecələr yuxum da demək olar ki, normal bir hala düşübdü. Bioloji təbabətə ona görə inandım ki, burada müalicələr zərərsizdir və mən bunun çox gözəl faydasını gördüm və buna görə də mən bioloji təbabətə, bu klinikaya və buranın işçilərinə çox dərin minnətdarımı bildirəm. Və arz edərdim ki, bütün xəstələrimiz, bu ağrılardan əziyyət çəkənlər bu klinikaya müraciət eləsinlər. Davam edir dəyərli izləyicilərimiz. Mən bir daha xatırladım ki, qonağımız Türkiyədə müxtəlif klinikalarda fizioterapiya üzrə ixtisaslaşmış, hal-hazırda Bioloji Təbabət Klinikasının fizioterapiya şöbəsinin rəhbəri, fizioterapevt Dr. Nuriyə Əlibəylidir. Nəzərinizə çatdırım ki, hər həftənin 6-cı günü Dr. Nuriyə Əlibəyli tərəfindən skalyoz məktəbi keçirilir və burada ödənişsiz həkim müayinəsi mövcuddur. Mən istəyirdim, bəli, biraz məlumat verək, sonra sürətinizə. Hər həftənin 6-cı günləri, yəni bu biraz zərurətdən də doğdu. Ona görə ki, doğrudan da çox valideynlər həm məlumatlansın, yəni biz burada həm müayinə edirik və valideynə də məlumat veririk ki, hansı nüanslara diqqət etməlidirlər. Ona görə də hər həftənin 6-cı günü ödənişsiz həkim müayinəsi, skalyoz məktəbi dediyimiz bir həkim aksiya başladıq. Yəni, ödənişsiz həkim müayinəsidir, xəstə müayinədən keçirilir. Yəni, ola bilər ki, heç bir problemi yoxdur. Sadəcə olaraq müəyyən tövsiyələr verməklə evə yola salınır və ola bilər ki, hər hansı problemi vaxtında aşkarlanıb müayinə edilir. Bir də sujetimiz haqqında bəlkə. Sujetimiz haqqında deyim, yəni o xanım bizə müraciət etmişdir. Yəni, bir şeyi qeyd edim ki, burada
Əksər xəstələr xronik xəstəliyi ilə qeyd edirlər. Yəni, xəstənin yanaşı xəstəliyi nəzərə almaq lazımdır. Xəstəyə bir tərəfli yanaşsan, yalnız boynum ağrıyır, belim ağrıyır, dizlərim ağrıyır. Yəni, bu bir tərəfli oynaqda olan problemləri götürsək, bu zaman nəticəmiz o qədər də yüksək olmaya bilər. Və burada bioloji tənzimləyici terapiya vasitəsilə xronik xəstəliklərin qarşısının alınması və yaxud da xronik xəstəlikləri müalicə etməklə eyni zamanda xəstəni narahat edən problemləri inanın ki, yəni biz onu müalicə etməklə artıq bir 50% yaxşılaşdırmış oluruq. Və buna görə də xanım da müraciət etdi, bir çox yerlərində, yəni yayılmış boynunda, qollarında, dizlərində olan ağrıdan şikayət edirdi. Burada gördünüz ona fizioterapiya, yəni tətbiq elədik, elektroterapiya, rehabilitasiya, eyni zamanda drenaj detoksikasiya və homosinatriya müalicəsindən sonra, yəni xəstədə doğrudan da ağrıları keçdi, xeyli yaxşılaşdı və müəyyən tövsiyələrlə evə yola salındı. Nə gözəl. Bizim belə bir sualımız var, mən sual səsləndirəm. Deməli, 19 yaşım var, bir tərəfli şişlə doğulmuşam, indi onu nə şişlə qeyd eləməyim, həm də doğulduqda artıq skolioz diaqnozda qoyulub. Bunun müalicəsi var mı? Anadan gəlmə. Yəni, belə deyək də, ümumiyyətlə, bəzən yaşa görə narahat olurlar. Artıq mənim müəyyən yaşım var. Heç bir şey eləmək olmaz. Xeyr, bu düzgün deyildir. Mən bayaqları onurğanın orqanlarla əlaqəsini danışdım. Ən azından xəstəyə əziyyət verən ağrılar yaxşılaşacaq. İndi xəstəni tam müayinə etmədən bir şey demək olmur, dərəcəsini müəyyənləşdirmədən bir şey demək olmur, amma ən azından xəstənin vəziyyəti əvvəlkindən xeyri yaxşı olacaq. Biz onu tam müalicə edib, əvvəlki vəziyyətə gətirməsək belə, onu narahat edən, yəni onun fəsadlarını aradan qaldıra bilirik. Belə bir də sual var, bu sual əslində çoxdur. 3 mm məndə paratiroza var, müraciət eləyim mi? Əlbəttə, bayaq da söylədim, onurğan bütün degenerativ xəstəlikləri müalicə olunandır və ondan məşğul oluruq. Digər bir sualımız, onurğada 4-cü, 5-ci fəqərə arasında sıxılma var. Bunun müalicəsi var mı? Əlbəttə var. Yəni, müayinə olunmalıdır xəstə. Yəqin ki, bir maqnet rezonans müayinəsindən keçib onu dəqiqləşdirmişdir. Hansı səviyyədədir, onu verən sıxılma nədir, onu listezdirmi, orada hər hansı bir fəqərası disk yırtığından mı sıxılma var? Mən sizin Instagram səhifənizi qeyd edəcəm, sizə də yaza bilərlər. Bəli, əlbəttə, buyurun, yaza bilərlər, cavablandıraram. Təşəkkür edirəm buna görə, ayrıca təşəkkür edirəm. Belə bir də sualımız, boy haqqında istəyirlər məlumat, yəni genetikadan tam asılıdırmı, yoxsa fizioterapiya ilə müəyyən dərəcədə boy uzatma olar mı? Yəni, fizioterapiya ilə lap böyük belə nəticələri əldə edə bilmərik. Burada yəni, böyük santimetrlərdən söhbət getmir. Amma bəzən yaş məhdudiyyəti var. Yaşlarda müəyyən nəticələr əldə etmək olur. Bununla məşğul oluruq, yəni onu da söyləyim ki, amma məşğul olmamışdan əvvəl müəyyən bir balaca müayinələrdən keçməlidir ki, bilək ki, nəticə əldə edə biləcəyik, yoxsa yox. Yaşı önəmlidir. Və bir də böyük santimetrlərdən söhbət gedə bilməz, amma bir qədər kömək etmək olur. Nuriyyə xanım, bizim suallarımız həm direktdə çox gəlir, həm də çəkin altında. İndi mən direktdən bəzilərini səsləndirdim. Əgər sizdən xahiş eləsə çəkin altına gələn sualları sonra vaxtınız olanda. Təşəkkür edirəm, dəyərli izləyicilərim. Siz çəkin altına suallarınızı da yazın. Nuriyyə xanımdan xahiş elədi, vaxt olan kimi sizin suallarınızı mütləq cavablandıracaqdır. Siz yazın, göndərin, əlbəttə ki, vaxt baxımından bütün sualları səsləndirə bilmirəm. Və biz davam eləyək yenə də mövzumuza. Ümumiyyətlə, qeyd elədiyimiz kimi, əsasən, bir daha təkrar istəyirəm, vurğulayaq ki, biotənzimləyici terapiyanın üstündən gedir burada söhbət. Bəli, bəli, əsasən biotənzimləyici... Müalicələrin hansı istiqamətdə aparılır? Bəli, yəni biotənzimləyici terapiya ilə birgə aparılır. Yəni, üstünlüyü də ondan ibarətdir ki, aldığımız nəticələr ona görə tez olur. Burada, yəni, istənilən xəstəliklər üzrə, yəni xəstəyə görə bölünür. Drenaj detoksikasiyadır. Eyni zamanda, yəni, orqanizmin, bioloji tənzimləyici terapiya nədir? Yəni, orqanizmin öz-özünü tənzimləmə metodudur. Burada biz sujetdə görürük, rehabilitasiyadır. Rehabilitasiya ümumiyyətlə nədir? Bir balaca aydınlıq verim. Rehabilitasiya itirilmiş funksiyanın bərpası deməkdir. Onu geri qaytarmaq deməkdir. Yəni, bu özü də skaliozla bizə müraciət edən bir xəstədir. Skaliozdan əlavə bu xəstənin kifoz və lardoz problemi vardır. Yəni, döş kifozu artmış, bel lardozu dərinləşmişdir. İndi, əgər növbəti gəlsə, şeydə şəkillər var. İməni, bu uşağın yəni, görüntüləri var ki, orada aldığımız nəticəni biz əvvəl sonra qeyd etmişik. Şəkillə zəhmət olmasa gəlsin. Yəni, burada əzələnin güclənməsidir. Hansı əzələ güclənəcək, hansı tərəf dartılacaq. Burada yəni, şəkillərimizi biz rentgen nəticəni əldə etmək üçün əzə 6-8 ay, 1 il fərq lazımdır. Amma tez bir zamanda aldığımız nəticəni çox görmək sürətdir, üçün... Çox sürətdir, həqiqətən 20 gün çox bəli, az müddətdir. Bəli, 20 gün ərzində 1-ci, 10-cu və 20-ci gün və biz burada ilk şəkildə də görürük kürək tinlərinin nə qədər asimetrik olduğunu, çanağın nə qədər. Neçə yaşı var bu xəstədə? 20 gündə
15 yaşında bir qız uşağıdır. 15 yaşında hələ ki bu qədər effektiv edirsiniz. Bəli, bəli. Yaş artdıqca bu günlər azalır. Yaş artdıqca bəli. Yəni qızlarda daha erkən, oğlanlarda, qızlarda bir 18 yaşa qədər belə deyək. 18 yaşa qədər qızlarda. Amma bayaq da qeyd elədim. Çəkinin, yəni biraz arıq çəkili ola bilər, cüssəsi, yəni arıq cüssəli bir var, daha iri çəkili. Bunların da önəmi var. Bəzən iri yaşda biraz arıq bədən quruluşuna olan bir uşaq daha tez müalicəyə tabi olur. Yəni, burada indi versələr sujetlərdə digər şəkillərimiz var. Biz onları göstərərik şəkil üzərində. Hə, bu, balaca balamızdan danışmaq istəyirəm. Bu, bizim 5 günlüyüdü bizə müraciət edəndə. Yəni, körpələrdən biz danışdıq. Burada körpə uşaqlarda pleksit deyilən bir diaqnoz var ki, yəni sinirin sıxılması nəticəsində. Bu, bəzən doğuş travmasında olur, bəzən yəni, dölün özünün iri çəkili olması problemi ilə doğulan uşaqlarda olur. Yəni, bu birinci gördüyümüz şəkildə görürsünüz, uşaqda tamamilə qol süzdür, tamamilə hərəkətsizdir. Yəni, bunu erkən doğum evində aşkarlamışdılar və pediatr bizə yönləndirmişdir. Və artıq müalicənin sonunda 10-cu gündür, yəni böyük bir müalicə müddəti də aparmadıq. Müalicənin sonunda artıq bizə cavab verməyə başladı. Görürsünüz, qolun hərəkət elətdirir, qaldırır, oynadır. Və ikinci kurs demək olar ki, tam bərpa oldu. Düzdür, bu zədələnmə nahiyəsindən, zədələnmə segmentindən də asılıdır. Bəzən olur ki, daha ağır dərəcə olur və daha uzun müalicələrə ehtiyac olur. Amma bu balamızda demək olar ki, 10 gün ikinci kursa tamamilə bərpa olundu. Bəli. Nə gözəl. Digər şəkillər də gəlsin. Yenə şəkillər üzərində də məlumat verək. Və mən bir daha qeyd edim izləyicilərim üçün ki, Nuriyə Əlibəyli tərəfindən Biyoloji Təbiət Klinikasında hər həftənin 6-cı günü skalioz məktəbi aparılır və burada tamamilə ödənişsiz həkim konsultasiyası var. Müraciət edə bilərsiniz və məktəb haqqında əslində qısa da olsa bayaq məlumat verdiniz. Bəli, məktəbə qədər, məktəb yaş uşaqları, yeni yetmələr, yəni müraciət edə bilərlər. Bu kampaniyadan yararlana bilərlər. Hər hansı bir problemin erkən aşkarlanması onun erkən geriyə dönməsi deməkdir. Yenə də şəkillərimiz əvvəl sonra. Bəli, burada da şəkillər var. Yenə skaliozuna müraciət edən xəstəmizdir. Burada da kürək tinlərini aydın görmək olur ki, birinci şəkildə kürək tinlərinin asimmetrikdir. Yəni, biri aşağı, biri yuxarıdır. İkinci şəkildə artıq tinlər müalicənin sonunda kürək tinləri bərabərləşmişdir. Təbii ki, orada müalicə davam eləyir. Müalicə davam eləyir. Əlbəttə, nəzarətdə saxlamaq lazımdır. Yəni, boy artımı dövrü daha təhlükəlidir. Əzələlərin güzləndirilməsi davam eləməlidir yəni. Bəli, bax, burada da görürük. Yəni, həm qabarmanı biz müşahidə edə bilirik. Əvvəlkində qabarma daha yüksəkdir, nəinki ikincidə. Müşahidə altına almaq lazımdır. Yəni, valideynlərə də deyirəm, vaxtaşırı həkimə müraciət edin. Yəni, o demək deyil ki, hər gəlişində müalicəyə başlamalıdır. Ehtiyac olmasa yalnız ev üçün tövsiyələr və yaxud da orqanizm üçün çatışmayan mineralları təyin edib, yəni biz onu evə göndəririk. Əgər ehtiyac olduğu halda müalicə başlanılır. Mən bir daha izləyəcəyim üçün qeyd edelim ki, dəyərli izləyəcəyimiz Nuriyə xanımla xahiş elədi. Vaxtımız azdır. Bütün sualları əlbəttə ki, səsləndirə bilmirəm. Şəkinin altına suallarınızı yazın. Nuriyə xanım vaxt olan kimi bugün sizin suallarınızı mütləq cavablandıracaqdım. Bir də ona görə təşəkkür edirəm sizə. Və digər bir məsələ, əvvəlcədən proqnoz verə bilirsinizmi? Yəni müalicə haqqında, müalicənin effektivliyi haqqında. Bəli. Yəni əvvəlcədən müayinə etdikdə artıq bir fikir formalaşır ki, bu xəstə bizə nə qədər effekt verəcək. Burada bir şey də qeyd edim ki, bəzi xəstəliklərdən biraz fərqlidir. Məsəl üçün, hər hansı bir boyun nahiyəsində olan ağrıdan xəstə şikayət edib bizə yaxınlaşırsa, bu zaman biz birbaşa bu bizim üzərimizə düşən öhdəlikdir. Yəni, bunun ağrını götürmək bizim əlimizdədir. Amma əgər skaliozla yaxınlaşan, qamət pozunluğu ilə yaxınlaşan uşaqda burada bizim demək olar ki, gücümüz 50-50-yə bölünmüş olur. Yəni, 50% bizim üzərimizə düşürsə, 50% də uşağın və valideynin üzərinə düşür. Yəni, bunu evdə həyat rejimi kimi, bunu mən həmişə valideynlərə deyirəm, bu uşaqlara deyirəm ki, bu sizin gündəlik həyat rejiminiz olmalıdır. Yəni, bunu daimi evə verilən müalicəvi idmanları etmək lazımdır ki, yəni, alınan nəticələr geri qaytarılır.
qaytarılmasın, geri qayıtmasın. Hı-hı. Yəni bu cür yəni valideynlərlə, yəni bir-birimizi demək olar ki, doğrudan düzgün anlaşanda, uşaq da daha aktiv olanda bu zaman nəticəmiz daha tez əldə olunur. Və dediyiniz kimi xüsusən də biotənzimləri terapiyanın sayəsində. Nə əsaslanır effektivliyi biotənzimləri? Yəni effektivlik budur ki, burada əsasən biz bayaq onu demək istəyirdim ki, orqanizm hər yaşda özünü bərpa xüsusiyyətinə malikdir. Hı-hı. Yəni özünü bərpa etmək xüsusiyyətini biz demək olar ki, bunu istər uşaq yaşlarda, istər yaşlı yaşlarda demək olar ki, biz bunu bir reysə salırıq da belə deyək. Yəni orqanizmin özü özün tənzimləyir. Hı-hı. Yəni biz sadəcə olaraq ona dəstək oluruq ki, orqanizmin özü özün tənzimləməklə bu problemin öhdəsindən gəlsin. Yəni burada drenaj detoksikasiya üsullarıdır, pilləli autogematerapiyadır, homosiniatriyadır. Eyni zamanda yəni immun sistemin aktivləşdirmək üçün müəyyən müalicə üsullarıdır, vardır ki, yəni bunları biz tətbiq etməklə bu nəticəni əldə edə bilirik. Siz təyin edirsiniz müalicələri, yəni özünüz də məşğul olursunuz, həkimlər icra eləyir. Bəli, həkimlər icra edir. Uşaq həkim reabilitoloqumuzdur, yəni məşğul olur. Bunlar da demək olar ki, ixtisaslaşmış, öz sahələrində həqiqətən də ixtisaslaşmış. Bəli, həkimlər məşğul olur reabilitasiya ilə. Ayrıca olaraq şöbəmizdə uşaqlar üçün, qadınlar üçün və kişilər üçün olaraq bölüm ayrılmışdır. Yəni daha rahat olmaq üçün. Və eyni zamanda reabilitasiya otaqları da, müalicəvi idman otaqları da bu cür müalicəvi idmanlar burada da görürük. Yəni həyata keçirilir. Hı-hı. Biz həmişə bu gün uşaqlara toxunduq, həmişə böyüklərdən sizlə danışırıq. Deyirik ki, ondan başlayırıq ki, fizioterapiya təkcə masaj tox deyil, nədən həmişə belə düşünürlər. Yəni eyni zamanda da uşaqlara deyirəm ki, yəni burada təkcə o masaj tox dedikdə, yəni müasir fizioterapiyanın üstünlükləri bunlardır. Müasir fizioterapiya da burada orqanizmə individual yanaşmaq olur. Yəni hətta xəstənin əlavə yanaşı xəstəliklərini, bəzən qorxub həkimə gəlmədikləri xəstəliklərində belə xəstəni fizioterapiyaya almaq olur. Xronik xəstəliklər müalicəsində. Bəzən xəstə illərdir həkimə gəlmir ki, mənə yaxud da ki, hər hansı bir problemim var, elektroterapiya olmaz. Əlbəttə, elektroterapiya olmadığı yerdə bu qədər əlimizdə bioloji tənzimləyici müalicə üsulları var, reabilitasiyamız var. Bunları tətbiq etməklə də nəticə ala bilirik. Və eyni zamanda xəstələr öz yanından, mən buna da toxunmaq istəyirəm, korsetlərin alınmasına, yəni xəstələr, həkim nəzarətsiz öz yanına müəyyən korsetləri alıb geyinməkdir, üzgüçülükdür, yəni üzgüçülük müalicə metodu deyildir. Növündən asıl olaraq əksinə ziyan edə bilər. Əlbəttə, üzgüçülüyün mən tərəfdarıyam, bu sağlamlıqdır. Amma üzgüçülüyə müalicə yolu kimi yaxınlaşıb, illərlə üzgüçülüyə gedirəm, sağalmıram demək, yəni bu biraz gülünçdür ki, müalicə, üzgüçülük skalyozu müalicə etmir. Amma sağlamlıq üçün yaxşıdır, əksinə müalicə alıb, əzəlləri onurğada bərabər səviyyəyə gətirib, bundan sonra üzgüçülüyə getmək daha əhəmiyyətlidir, nəinki illərlə müalicə məqsədi ilə üzməyə getmək. Eyni zamanda üzəndə də üzməyin növünü də siz təyin edirsiniz. Bəli, üzməyin növünü təyin edirik, hansı tərəfə üzülməlidir, hansı istiqamətdə. Eyni zamanda korsetlər də olur. Yəni adətən ümumiyyətlə birinci, ikinci dərəcəyə korset tövsiyə etmirəm. Yəni korset budur ki, hər kəsin onurğası, istər böyüklərin, istər uşaqların özümüzün təbii korsetimiz olmalıdır. Yəni buna görə də uzun müddətli korset taxmalar əzələnin zəifliyinə gətirib çıxarda bilər. Birinci, ikinci dərəcədə ümumiyyətlə korset təyin olunmur. Üçüncü, dördüncü dərəcədə isə həkimin təyin etdiyi korseti geyinmək lazımdır. Burada müəyyən korsetlər vardır ki, yəni tənəffüs aktı ilə, o biri orqanlara fəsad vermədən, yalnız basqılarla, yəni bu cür ortopedik hazırlanmış korsetləri fasilələrlə. Daimi də uşağa korseti geyindirmək olmaz. Onsuz da əzələsi zəif olan uşaq biraz da zəifləyəcək və bu zaman problemləri biraz da artacaq. Yəni, bu ömrü boyu bu korseti geyinə bilməz. Bir şeyi nəzərə almaq lazımdır ki, uşağı ondan asılı vəziyyətə salmaq olmaz. Yəni, bu normal həyat tərzi deyil. Biz çalışırıq ki, hətta uşaqları nə qədər olsa vaxtında, yəni, orqanizm böyüyür. Belə deyək də, yəni, böyüyən bir orqanizmə kənardan baskılar nə dərəcədə yaxşı təsir göstərir. Ona görə də biz çalışırıq ki, vaxtında müalicə edərək təbii müalicə üsulları ilə, yəni özünün əzələsini, bel əzələsini korset yaratmaqla süni korsetlərdən xilas olaq. Hı-hı. Amma bəzi halda da qaçılmaz olur, biz özümüz də təyin edirik. Hı-hı. Yəni atda yatan səbəbi tapırsınız, onu müalicə edirsiniz və bəli, əzələləri gücləndirməklə, təbii korset yaratmaqla geriyə dönümü belə deyə qarşısını alırsınız. Təbii ki, bu uşaqlar dediyiniz kimi nəzarətdə olmalıdır. Neçə yaşına qədər daim nəzarətdə olmalıdır? Belə deyək də, yəni yeniyetməlik, böyüməkdə olan inkişaf dövründə
dövrü adətən ən çox 9-15 yaş arasıdır. Yəni, boy artımının sürətlə gedən dövrüdür. Yəni, bu yaş arasında uşaqlar mütləq nəzarətdə olmalıdırlar. Artıq 16, 18, 19, 20 yaşlarında indi müəyyən bitmə yaşları var. Bitdikdən sonra burada o qədər də dərəcənin artmasını biz gözləmirik. İndi bəzən olur travmatik mənşəli, bu istisna olmaqla dərəcə artmır və artmadığı kimi geriyə dönməmiz də zəifləyir. Amma hər bir yaşda, hər bir halda skaliozu müalicə etmək mümkündür. Bayaq da qeyd etdiyim kimi, vaxtında müalicə olunarsa geriyə dönən bir prosesdir. Mən istəyirəm bir elanı qeyd edeyim, sonra vaxtımız çox az qalıb. Dəyərli izləyəcəyimiz, nəzərinizə çatdırım ki, 9-13 dekabr tarixlərində Beloji Təbabət Klinikasında Beloji Təbabət üzrə ekspert Alpstein Klinikasının aparıcı həkimi Dr. Ralf Ötmer xroniki xəstəliklər üzrə xəstə qəbul edəcəkdir. Bəzi xəstəliklərin adlarını sadalayın, bu problemlərlə bağlı müraciət edə bilərsiniz. Autoimmun xəstəliklər, yəni burada reumatizm, tiroid xəstəlikləri bəziləri, xroniki infeksiyalar, nevroloji xəstəliklər, dayaq hərəkət sistemi xəstəlikləri, ginekoloji xəstəliklər, mədə-bağırsaq, pediatri xəstəliklər, metabolik xəstəliklərlə bağlı müraciət edə bilərsiniz 9-13 dekabr tarixlərində Beloji Təbabət Klinikasına. Bizim çox az vaxtımız qalıb, bir dəqiqə vaxtımız qalıb. İstəyərdim yenə də sonda fikirlərinizi alardıq. Tövsiyələrinizi alardıq. Yəni, tövsiyələr budur ki, uşaqlarımızı qoruyaq. Onlar bizim gələcəyimizdir. Yəni, sağlam gələcəyimiz üçün vaxtında uşaqlarımızın sağlamlığına qalmalı, qeydinə qalmalıyıq. Burada uşaqlarımızın düzgün oturma qaydasıdır, düzgün yataq rejimidir, düzgün yüklənmələridir, fiziki aktivlikləridir. Yəni, bunlara nəzər yetirmək lazımdır və bir də hər bir, istər böyüklərdə, istər uşaqlarda qidalanmanın rolu bilirik ki, olduqca əhəmiyyətlidir. Yəni, qidalanmaya nəzər yetirmək lazımdır. Qidamızda lazımı qədər vitaminlər, minerallar olması mütləqdir və buna görə də vaxtında düzgün həyat tərzi keçirsək, bu xəstəliklər qaçılmazdır. Yəni, bir şeyi də vurğulayım ki, sağlam onurğa, sağlam orqanizm deməkdir. Əlbəttə, Ünürə xanım. Çox təşəkkür edirəm. Həm bizim izləyicilərimiz sualların cavablandıracaqsınız. Ona görə ayrıca təşəkkür. Fədal proqrama görə yenə sizi gözləyəcəyim. Çox sağ olun. Siz sağ olun. Dəyərli izləyicilərimiz, bir daha xatırladım ki, qonağımız Türkiyədə müxtəlif klinikalarda fizioterapiya üzrə ixtisaslaşmış hal-hazırda. Beloji Təbabət Klinikasının fizioterapiya şöbəsinin rəhbəri, fizioterapevt doktor Nuriyə Əlibəyli idi. İndi isə Dünya Göz Bakı Xəstəxanası sponsorumuza bir daha təşəkkür bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanalar şəbəkəsinin Bakı filialı Türk professor, dosent və uzman həkimləri ilə 7 gün 24 saat xidmətimizdədir. Dünya Göz Bakı Xəstəxanasında hal-hazırda eczimer lazer əməliyyatlarını 50% endirim kampaniyası davam edir. Türk uzman həkimləri tərəfindən ən son cihazlarından 10 dəqiqə ərzində eynək və linzalarınıza əlvida deyin. 31 dekabr tarixinə qədər eczimer lazer əməliyyatları 2 gözdə sadəcə 1150 manat olacaq. Göz müayinələri isə Türkiyədən gəlmiş uzman həkimlər tərəfindən 25 manatdan başlayan qiymətlərlə həyata keçirilir. Ətraflı məlumat və randevu üçün 012 404 4469 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilərimiz, indi isə bir elanla bağlı Türkiyədə yerləşən MC Hospitalın ortoped travmatoloq onurğa cərrahiyyəsi uzmanı Professor Mehmet Aydoğan İstanbul NS Klinikasında xəstələrin, pasiyentlərin müayinə müalicəsini həyata keçirəcək. Bu elanla bağlı bir görüntümüz var, buyurun izləyin. MC Hospitalın professoru, ortoped travmatoloq onurğa cərrahiyyəsi uzmanı Mehmet Aydoğan skalioz, kifoz problemləri, onurğa kanalı darlığı, onurğa qırıqları, onurğa sürüşməsi, boyun disk protezi, endoskopik lazer diskektomiyası, minimal invaziv onurğa cərrahiyyəsi, onurğa beyinli işləri, osteoxondroz, fəqərə arası disk yırtıqları, onurğanın bel nahiyəsində olan patologiyalar, o cümlədən protruziyalar, döş fəqərələrinin patologiyaları, onurğa kanalından çıxan sinirlərin zədələnməsi, uşaqlarda onurğa deformasiyaları, diz, buz çanaq endoprotezləri, oynaq cərrahiyyəsi ilə bağlı müraciət edə bilərsiniz. Öncədən qəbula yazılmaq üçün 012 436 27 94 055 544 25 99 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Hasan Mahmud boyun və sırtın başlanğıc yerindən gelişən kifozu nədəniylə aşırı dərəcədə önə eğik duruyordu boynu və yatdığında başını yastığa koyamadığını, özəlliklə yan yapmaq zorunda olduğunu söylüyordu sürekli. Çok başarılı bir ameliyat oldu. İmplantlarını çıkarttık. Daha evrensel, her yerde ulaşılabilecek implantlarla değiştirdik pedikül vidalarıyla ve biraz boyun köküne kadar vidalar yerleştirerek hem kifozunu hem skolyozunu başarılı bir şekilde tedavi ettik.
Ben teşekkür ederim bize bir fırsatı verdiğiniz için. Gerçekten biz de Azerileri kardeşimiz olarak görüyoruz. Bir millet, iki devlet olarak görüyoruz gerçekten. Eğer onlara bir yardım etme, en azından yol gösterme, bir danışmanlık hizmeti verme şansı verdiğiniz için biz teşekkür ederiz. Her ay düzenli aralıklarla geleceğiz inşallah. Burada danışmanlık hizmetlerimiz sürecek. Görüşmek ümidiyle. Belə dəyərli izləyicilərimiz, bizim proqramımıza göstərdiyi təşkilat dəstəyə görə isə Medex Tip şirkətinə təşəkkürümü bildirirəm. Mənim də gördüyünüz geyimə görə isə hər gün bir-birindən gözəl geyimləri mənə təqdim edən X-Lady mağazasına təşəkkür edirəm. Sizinlə də bugünü sağollaşıram. Sağ olun, salamat qalın. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.